Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İranın Xarici İşlər Naziri Hüseyin Əbrabdullahyan Ermənistanın Xarici İşlər Naziri Başçısı Ararat Mirzayanla BMT'nin İnsan Hüquqları üzrə Şurasının 52-ci sesiyası çərçivəsində fevralın 27-sində Cenevrədə görüşüb. Oxu24.com xəbər verir ki, məlumatı Fars Agentliyi yayıb. Bildirilib ki, İran və Ermənistan nümayəndə heyətləri iki tərəfli münasibətləri müzakirə edib. Xatırladaq ki, Ararat Mirzayan fevralın 27-28-də Cenevrədə işgüzar səfərdədir. BMT İnsan Hüquqları Şurasının 52-ci sesiyasında irqi ayrı seçkilik və uşaqlara qarşı zorakılıqla mübarizə, əlilliyi olan şəxslərin vəziyyəti, qida və inkişaf hüququnun təmin edilməsi ilə bağlı məsələlərə baxılacaq. Şuraya daxil olan 47 ölkənin nümayəndələri Ukrayna, Fələstin, Əfqanistan, Sudan, Suriyə və başqa ölkələrdəki bu istiqamətdə vəziyyətin müzakirəsi nəzərdə tutulur. Toplantı aprelin 4-nə dək davam edəcək.